günaydın Ayşu. Bəli, gözəldir. Amma bu çiçəklər heç Qarabağ çiçəyini nətiri gəlmir. Mən öz yurt yuvamız, doğma el obamız üçün çox darıxmışam. Görəsən torpaqlarımızı düşmənin əlindən almağa kimin güc çatacaq? Kimlər bizi yenidən yurt yuvamıza, doğma ocağımıza qaytaracaq? Bir hissəsi olan Qarabağ torpağı, öz gözəlliyi, tərbi, sərbəti, mədəni, irsi, tarixi abdələri ilə Azərbaycan əsrlər boyu dünyada tanınan Qarabağ torpağı. Qarabağ torpağının zənginliyi ilə yanaşı onun məşhur insanlara dahilər olubdur. Bunlardan Molla Pənah Vahib, Qusman, Natıvan, Üzeyr Hacıbəli, Şeyh Tunişki kimi şəxsiyyətlər olubdur. Qarabağın cüdürdücü, xar, bülbülü, Qarabağ atları, Qarabağ xalçaları dünyada tanınır. Qarabağın zənginliyi, dünya qarası erməni qonşularımızı daim özünə çəkmişdir. Erməni qonşularımız 1988-ci ildən başlayaraq Qarabağın əldə keçirdikdən sonra öz çirkin əməllərini zaman-zaman həyat keçirməyə başlamışlar. Qarabağın ürəyi olan Şuşa şəhərini, Laçını, Kəlbəcəri, Qədim Ağuş mağarasının yerləşdiyi Füzuli rayonu və başqa rayonlarımızı ələ keçirmişdilər. Amma Azərbaycan Qarabağın başına götürülən bütün vəzifələri sorğulayacaq xalqımızın və Azərbaycan ordusunun kömək ilə. Ey vətənimizi qoruyan igid əsgər, möhkəm dayan, vur, dağı, tikanlı sərhədləri, Azərbaycan əsgəri, vətən bizim at yerimiz, gələcəyə ümidimizdir. Nə qədər ki biz varıq, bu vətən var olacaq, şəhidlər ölməzdir, vətən bölünməz. Bu nədir? Bu dəhşət nədir? Tarixdə görünməz müsibət nədir? Qanlar ha-ha sələ dönübdür. Qarabağ qanlı bir gölə dönübdür. Bugün cəhənnəm yaşayıram mən. Dözümdə dəzabı daşıyıram mən. Çatı dağılmış sis duman kimi, yaşı boğulmuş sulu qan kimi, yıxılıb dururdu son yuvan kimi. Bir dəli qaçırdı dağlara sarı, yanılar gəlirdi gözləri qalı, ağızları qalı, sözləri qalı. Bir gəli qaçırdı dizləri qalı, o gəli qaçırdı dağlara sarı. İnsan yana fəryadın soğan ailəsi, dilinin ucunda balan ailəsi. Bir gəli qaçırdı dağlara sarı, yaralı dərman tək uçub gələrdi, çətən göyəli uçub gələrdi. Bir gəli qaçırdı dağlara sarı.